Баш спонсор Femina Xəzdəri Galeriyası. Xüsusi sponsor Toymaq məhsulları. Sponsorlar Patron Tumları. Blissland Əyləncə Mərkəzi. Ərbəkanala bağlıdır. Zərgərli Firdə tamahlıdır. Ərbəkanala bağlıdır. Zərgərli Firdə tamahlıdır. Elə tam vaxtıdır ki, Firrəngi çayı dəmləyəsiz bizim qonaqlara. Diqqətlə baxasınız. Şok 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 deyəcəklər, amma əslində şok şok deyil də. Hər şey göründüyü kimi deyil. İlk qonağımı dəvət edirəm. Son zamanlar gündəmi zəbt edir. Nərmin Kərim bəy var. Saçları sarışın qız, getmə dayan sözüm var. Canalar baxışın qız, mənim səndə gözüm var. Ay saçı sarışın qız, getmə dayan sözüm var. Canalar baxışın qız, mənim səndə gözüm var. Deməli, hamı deyəcək və bunlar qalmaqalı eləyirdi, nə oldu? Valla, mən qazanıram, sən girsə demişdim. Ne demişdim, onu bir açıqlada heç olmuyor. Bizim dedələrin, babaların sözü var. Şaka ilə intervyu aldıqları yerdə söz dedim, biz də düşündük ki, böylə olsun. Amma dolçadır, sən demək kimli deyilmiş, mənim kimidir. Xoş gəlmiş. Çox sağ olun, Əzim, çox xoş oldu. Bütün günü rəqsimə, sən baxıram. Arıqlamışam ona görə, baxıram. Çox zorsuz. O yaxşı vasitədir, idman vasitəsidir. Çünki mən idman eləmək olmaz, ayağımda problem var, hamı bilir. Neyim rəqsəyi başımı yola verim, görəm kaloriya gedir. Bir yerdə olsa da belə bütün bədən tərpənir. Yəni, alınır. O şey rəqsədə də getmişsən şahlıqda? Yox, heç vaxt, sadəcə özüm örgənmişəm. Genetikası yaxşıdır, gen oynadır bunu. Xoş gəlmişsən bir daha, əyləşir əyləsədiyin yerdən. Çox sağ olun. Ay qız sən oynayınca bel oynasın, ağzündə özündə tel oynasın. Ay qız sən oynayınca bel oynasın, ağzündə özündə tel oynasın. Ay qız sən oynayınca bel oynasın, ağzündə özündə tel oynasın. Ay qız sən oynayınca bel oynasın, ağzündə özündə tel oynasın. Bu çocuğu deyərdim, amma artıq o sözə dilim gəlmir. Çünki illər boyu peşəkar olaraq öz sənətindən tanınır. Qırmızı siyahının beşliyindədir. Beş respublikada stilist və obraz yaradan varsa, onun beşindən biri bu gəncdir. Amma ilklərdən, ulduzlardan məndən işləyib. Bu yaxından da Nail Nayib olaya buradan sipariş göndərəm, ağıllı olan Nail. Uşaq nəyəsə intervyu verəndə onu kəsib dorğama. Bu da bir qalma qal. Fərid bağırıb gəlir sizlər üçün. Su gəlib daşa nəydi, ah bu gecə, bu gecə, bu gecə. Kibriklərin qaşa nəydi, ah bu gecə, bu gecə, bu gecə. Su gəlib daşa nəydi, ay bu gecə, bu gecə, bu gecə. Kibriklərin qaşa nəydi, bu gecə, bu gecə, bu gecə. Bugün biz səndən bəyazlar amı bir əmiş? Bəli, bəli. Mən əslində hamını deyəsən bağladım. Biraz qırmızıdan var, biraz bəyazdan var. Siyahım da yoxdur, amma siyahı səndən bağlayacağım, irəliyən dəqiqələrdə gələn qonağıma. Xoş gəlmişsən, mənim əlçim. Xoş gəlmək, təşəkkür edirəm dəvətiniz üçün, Gözəl xanım. Sən nə yaman? Ağabla olursa bir də canım. Siz bizim evdə bir dalaşmaqlarımıza baxasınız, saç üstündə, obraz üstündə, hər bir zəngəli gecə ki, mama, bax bu geyim yaxşı deyil, bu makyajı belə eləmə, bu saçı belə eləmə. Mən demək ki, başmaqlarım evi yatıram, sabah danışaram, sabahsı gün bir də görəm, məktub gəlir bu boyutda. Bax, son dəb budur, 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 budur. Zövqünə bayılıram, hər zaman ulduzlardan işləyirsən. İrəliyən dəqiqələrdə, Nailə də burada sözümü dedim, narahatımı ölməmişəm, durmuşam qalımda. Hə, dedim ona sözümü. Arxanda dayanmışam, ürəyin nə istəyir bugün elə? Adlar deyəcəm, sök yıx, Nərmin darada duracaq bölümdə ki, kimizi görsələ, bəlkə qorxanlar söz deməzlər bizə. Yüksək səviyyədə. Yüksək səviyyədə, necə ağıllı dayalı, keçəm bəyərə şükür. Hə, növbətə qonağım, kübar səsi ilə adı bir türk dahisinin, ifaçı dahinin adına bənziyor, o da babadır. Bu da Orxan Babazadədir. Olmaz belə qamət, olmaz belə surət, hər kim ki görür bəsləyir o üstünə rəğbət. Ehtim mərdə üstünə heyran gözəl afət. Xoş gəldin. Çox sağ olun, Rozar. Təşəkkür edin. Həqiqətən dəvətin üçün minnətlərim. Alanyadan bəri... Salam, nəsə olaraq sonra işim məndən deyil, bir dəqiq olar yəni isə. Alanyadan bəri görüşmürdük. Nə tərə orada yeyib içmiş isə, nə tərə hamımızın səsi batmış, söyləmişdik. Gələndə görüşə bilmək. Orada başımıza gəlməyəndə qalmadı. Hə, o da. Gəmilər.
Səyahətlər, gözəlliklər. Amma oradan sonra Türk İstanbul'a geldi. Gəzdik, dolandı. Zaura təşəkkür edirəm. Evet, aşımıza Zaura salamlayıram. Ekipə. Çok sağ olsun, biz apardı. Biz, o biz aparmadı, biz onu biz onu apardı. Ay, biz onu yani, biz onu apardı. Maraqlıydı. Yeniliklerden danışacağız. Bugün i̇nşallah, çok maraqlı söhbətler olacak. Bu da bizim Orxan Babazadəmiz. Bəli. Çok sağ olun. Qonaqlar hamısı geldi. Tam vaxtıdır, tamam düzeldi. Qonaqlar hamısı geldi. Tam vaxtıdır, tamam düzeldi. Deməli başlayar başlamaz Fərid burada bir loy çıxartdı. İki dənə sual verdim uşaq. Bir efir başlamam deyib istədi pəncərəni çıxartdı atdı. Dedim yaxşı. Elə birinci sualım sənə olacaq. Bugün Azərbaycanın səhnəsində dəb ikonası kimdir? Çalışdığım müğənnilər var bilirəm. Və dəb ikonası sözünün altında nə təsvir edirsən? İki dənə Azərbaycanda dəb ikonası var ki, biri Aygün xanım və Röya xanım. Səhnədə tək Aygün xanım, Röya xanım deyir ki, başqa adamlar var. Dəb olaraq daha çox onları bəyənirəm ona görə. Sənə razılaşasan. Buyurun. Mən deməyəcəm o adları, sən deyin. Günayda püsteyim. Kimsə üçün ola bilər, mən öz şəxsi fikirimi yani, bilirəm sizə. Amma prosta izləyicilər və tamaşaçılar tərəfindən yəni elə eşitmişəm. Bir daha xarici gözəlik. Yox, mən səhnədə dedim. Ata, sən sırada müğənnilərdə niyə taklıyorsun? Dəb ikonası bir adam var, onun adını çəkməyəm yetirdi. Mənim üçün dəb ikonası odur. Vəziyyəm sizə. Maraqlı. Yazın baxırsan. Baxın. Bəli, razıyım. Bəli, sadəcə bu səhnə adamı deyil. Bəli, amma... bəli. Bax da, ata, bax. İndi zarafat edicisidir, sənin bu sözünə müdaxilə edici söz deyirəm. Dəb ikonası sözünün altında nə cizə bilirsən? Dəb ikonası olmaq üçün nə eləmək lazımdır? Açıq saçıq geyimlərmi, brend geyimlərmi, zövqlü geyimlərmi? O demək deyil ki, sən zövqlü giyinirsən. Yəni, çox müğənnilərimiz var ki, brend giyinir, amma səhniyə çıxanda heç bir uyğunluq yoxdur. Heç bir, yəni, tam başqa bir görünüşdə olurlar. Yəni, göz oxşayan olmalı, bağlı olmasa da olar, hə? Əlbəttə ki, əsas o da yaxşı görünüş olsun. Əsas özünün, öz tərzi olsun müğənni. Yəni, kiməsə baxıb giyinməsin. Elə sən də qoşulub bu söhbətlərə. O da kişilə kostyumda şalvardı, saqqalını qırtdı, saçını telini aradı, çıxdı gəldi, standart. Yəni bizi təcrübəli, amma qadını 7-24 efirdə olursası mütləqdir bu geyimlə kimisə məşğul olmalı. Bir dənə stilistim var, adını çəkmirəm. Çünki adını çəksəm, sizin səhətləri yazacaq ki, bəs nə oldu sizə? Gələn həftədən başlayır da onun komandası mənlə çalışmağa. Çünki zamanla çatdıra bilmirəm geyimləri. 7-24 biz efirdəyik, başqa işlərimiz də var. Amma bir məqamı vurğulayım, görür mənlə razısın yoxsa yox. Əslində mənə heç o brend geyimlərin adiyyatı yoxdur. Mən metrodan geyinə bilərəm, onu daşımağım önəmlidir. Bəli, insanlar şarım daha çox önəmlidir bir xanımdan. Yəni daşımaq. Mən bir dəfə elə olub ki, bir axşam o şəkli paylaşaram. Biz geç saatlarda verişimiz bitir. Sadəcə bir lasindir, bir topdur, cəmi, ayaqqabı, krasovka qarışıb, qiyməti olaraq da 100 manat o yana keçməz. Amma hər kəs ondan yaz, o geyimdən yazmışdır. Yaraşır, çünki düzgün seçilib. Seçmək. Bu gün sən qırmızı geyim, sənə qırmızı çox yakışıyor. Sevirəm bu rəngi. Yəni, çox yakışıyor. Amma çok baxıram ki, sən də indi real həyatda qədər kilolu deyilsən, amma bizi efir Allaha şükür. Allah bol eləsin, yaxşı bilə. Bol eləsin. Yeri göstərdi, qurban olun. Marketdə məni görənlər deyir ki, qurban siz necə malacaqsınız? Elə bir ilgənlər, mənlər. Eyni, hara gedirəmsə, ilk məni qarşılayanda insanlar deyir, aa, siz efirdə tamamilə fərqlisiniz, siz daha arıqsınız həyatda, aa, belə deyilsiniz. Neyim daha, bu da mənim qismətim də, yəni, belə. Amma sən özün seçirsin geyimlərini? Yox, mən prodüserdə çalışıram və birbaşa o da bir neçə stilistlə çalışır deyə, biz bir komanda şəklində işləyirik. Son bir ili bir belə işləyirik. Bilirəm, saçlarını ilgilənir. Amma Romadan başqa da müraciət edəyim dostlarım. Onları tanımıram da bacım. Mən Romanı tanıyıram, Romanı tanıyıram. Bəli, bəli. Mən Romanı, Fəridi tanıyıram, Baybəkimi tanıyıram. Hələ həmin məkanda çalışan yetər var, sabahda çox günahım da var. Məsəl üçün, Nərmişdə və məndə nə dəyişmək istəyərdin? Dəyişəsin, mənə maraqlı, sən peşəkar fikrində. İlk öncə mütləq şəkildə zəifləməsi lazımdır. Bundan da artıq, yalan deyil. Üzü çox gözəldir, amma... Üzü qəşəngdir.
bədən olaraq mütləq bizi camat gedir skuza dirətdir. Yana qoy bundan da gəlmə damsı görüm. Xəbər. Bəzən olur ki, rəfiqələrimlə getmişəm hansı cərrahın yanına, onlar nə seyrətdirməyisə cərrah başlayır məni ilk növbədən yoxlamağa. Yox, məndə nə var, nə özüm bilmirəm. Sənin düzdə yoxlayırlar, məndə nos, məndə yoxlayır tez-tez. Məndə nə dəyişəndir ürəyim? Siz gözəlsiniz maşallah. Yalandan demin, nə oldu? Mən küfür çıxdım deməli. Yox, estağfurullah. Yəni sözə bir baxırsan. Bu sənə söyləyirəm. Mən heç nəyinizə qəbul etmədim sözlərimi. Həmişəlik. Amma geyim olaraq nə dəyişərdin? Geyim olaraq məsəl üçün bugünkü geyimini bəyənmədim Nərmin xanımın. Nə yalan. Amma mənim xoşuma gəldi. Nəyini bəyənmirəm? Rəng olaraq okey, qəşəngdir. Amma parça olaraq atlas parça geyməsəydi daha yaxşı olar. Çünki bədən ölçülərini daha da çox önə çıxarmışdı. Hə, atlas əslində efirdə daha çox göstərir. Onu düz desən. Mən bir dəfə atlas qara paltarda çıxmışdım, tank idim elə bil. Çox yekə görünürdüm, amma qara idi rəngi. Razrezdə var idi, o da kömək eləmədi. Elədir, farosludur. Mən sevdalar görmüşüm, sarışın da əsmərdi. Mən sevdalar görmüşüm, bir-birindən güzəldi. Həbsində aynı şəfqat, həbsində ayrı bir dad. Öyle birisi vardır, imdad Allah'ım imdad. Fərid Efe'nin ağırına imdad Allah'ım imdad deyəcək. Yaş məndə nə? Amma düzünü demişəm, sən həmişə düzünü alış. Məndə nə dəyişərdin? Siz də həmçinin biraz arıqlamalısınız. Bir də, biraz da. Bizə neçə kiloyam? İndi mən 70. Görüm, soruşursunuz deyirəm. Bir 75, 70 kilo. Hələ 3 kilom qalır. Bir də saçlarınızı mən uzun bəyənirəm. Amma... Çox adam deyir belə çox gəlmədənsin. Mənim belə xoşuma gəlir. Düzü, mənim belə çox xoşuma gəlir qısa. Yaxşı. Həftənin sonuna kim belə? Qısa gözəldir. Həftənin sonuna kim belə? Gələn həftə qaynaq. Amma mən sizə bir dənə söz deyim. Daxilimdə bir də romantikəmmi? Bu tərzdə oluram. Cazibədərimə görünmək istəyirəm. Gedirəm, uzun qaynaq eləyirəm. Fış-fış deyirəm ki, Fərid, bunu burun, Fərid, bunu burdan eləyin, Fərid. Bu make-up-ı belə... Saç əhvaldır yani, da əhvaldır. Qadın üçün, mütləq. Mən əslində elə... saçım çox uzun idi. Ən gözəl aksesuardır xanım üçün saç. Hə, yəni, nə saç, qədər giyinsən də, eləsən də... Bir diş. Hə, mən qısa saç xoşlayıram qadından. Maksimum qısa. Mən də daha arıq olsaydım, qat-qat arıq olsaydım, çox qısa saç. Sənə yaraşan. Gözəl üz cizgiləri varsa, məncə... Mən sizə bir dənə söz deyim, bu yanmazdır. Ən qısası o. Ən sevdiyim realım o qısa saçıdır. Mən daha zəif göstərəm. Bax, görürsən nə deyir, ay qızda, yəni vicdiklər... Deyir ki, daha zəif göstərəm, eşitdim. Saç uzun olsaydı, daha zəif göstərəm. O düzdür, yox, mən onu bilirəm. Amma sən söyləyəm, Fərid. Amması var. Amması var. Qucum, mən bir sənə saçım buradan idi. Getdim, bu qısa karını elədim. Bura kimin idi saçım? Çox xoşuma gəldi. Sonra dedim ki, belə eləyəcəm. Bir də istedim, o vaxt ki, Padmali Çeşkada, mən üzüm cizgilərimə yaraşan. Sonra risk eləmədim, qorxdum. Niyə qorxdum? Hər günkü fön eləyirik, hər günkü kolat eləyirik. Saçımın ucunda olan yanıqla qalxırayım, balam. O var, o bizim peşəkar xəstəliklərimizdir. Qara saçla fotosessiyamız olub, o da çox möhtəşəmdir. O da çox yaxşı. O mən çox adam dedi ki, yaxşı deyir. Fəri, sən mən bəyənmədim. Mən də bəyənmədim. O qırmızı. Düz övdəricim. Qırmızı. Çox yaraşır, xeyr, blond. Hə, blond. Və qırmızı saç da yaraşmadı. Mən bəyənmədim. Qırmızını yadında döyür, amma qaranı çox bəyənmişdim. O qırmızını görsün, orada olaydı. Amma bu rəng də mənim çox xoşuma gəlir, çox təbiidir ona görə. İndi mən sizə bir dəfə... Parik seçiminə daha da düzgün seçim eləyə bilərdiniz, daha naturalindir. Yəni, baxan kimi bilinir ki, o parikdir, parıltısı. Yox, parik olmalıdır, hocam. Mən saçımı zordan açmışım, illər boyu. Amma bir dənə sizi və Zafir istəyirəm, o parikləri sən mənə seçmişsin. İndi elə bilər ki, mən həmişə abırıma, həyəmə tükülüb deyəm, parikləri hamısını sən seçmişsən, vaxtında da sən rəngləmişsən, vaxtında da sən o parikdə fotosesiya eləmişsən mənə. Amma belə də sıfır şirin şimşirin, yarım mənim. Şirin şimşirin, canım mənim. Sızdırırsan, ha qaqa, nəsə, səhvələ də yazır, söz deyirsən. Fərid, mən sənə bir dənə söz deyim. Əslində, mən, mən falan, biz zaten konsertdə, məsəl üçün, Dato ilə konsertimiz olmuşdu. Pandemiyadan bir il öncə, yay aylarında star bildiklərimiz salları doldura bilməyəndə biz o konsertin stilisti de sən olmuşdun. Yəni, çox uzun saçlar, geyimlər falan seçmişdin. Tam fərqli. Mən düşünürəm ki, heç kim inciməsin məndən. Bizdə böyük talk show-lar, ən böyüyü budur, ən böyüyü Zaurdadır. 2-3 dənə böyük talk show-umuz var da. Bu talk show-ların həcmindən böyük olan show-larımız yoxdur deyin. Biz sən dediyin o obrazlardan çıxmırıq. Çünki biz haradasa real həyatdan
səhnə arasındayıq. Bəli. Nə real həyat kimi, real həyatdakı kimi geyinmirik, nə səhnə tələb etdiyi kimi səhnədə geyinmirik. Biz orta məxrəci çalışırıq tutaq. Çünki bu tərəfini biz çatdıra bilmərik. Sən gözə bir ifa elə, Fərid dönər dönməz bir dənə sual verəcəm. Hünlərin var, o adamların adını çəkmə. Səhnə səhnələrini, buyur. Bravo! Reklamlardan möhtəşəm döndük. Yenə təşəkkür edirəm Moyfa üçün. Çok söz vermişdim axı sənə. Yaxşı, müğənniləri dedin də. İki xanımımızın adını çəkdim. Hər ikisi rəfiqəm, dostumdur. Stilistlərin arasında sənin üçün bir nömrə kimdir? Və dünyada tanınan şöhrətli, dünya şöhrətli stilist kimdir? Stilist o demək deyil ki, saç makyaj edir, adını qoyur stilist. Xeyr, stilist bir insanı sıfırdan yaratmaqdır. Və mən Azərbaycanda elə bir insan
görmürəm yəni sıfırdan bir insanı yaratsın. Axır ki kimsə buna doğru cavab verdi bu suala. Bəli. Axır ki kimsə doğru cavab verdi. Saç make-up eləyən make-up artisti. Bəli. Yəni make-up artisti o stilist deyil. Stilistin ətrafında komanda yığılır elə həmin yerdə make-up artistlər olur, dizaynerlər olur, vizual obrazı düşünən insanlar olur kreativ. Hə, bizdə ondan yoxdur, düz deyirsən. Bəli. Amma mən siyahıya əlavə eləyərdim. İndi şok yaşayacaqsınız. Ana Raya kişiyi verir. Niyə? Problemli olan xanımlar da ilk make-up artist kimi o elədi. O da çox marağa səbəb doğurdu. Bəli. Sensasiya yarattı. Mən ümumiyyətlə deyərdim ki, sizin, yəni make-up artistlərin, sizin peşəniz həmi gözəldir, həmi yaxşı mənada şərəflidir, həm də çox çətindir. Bir də ki, sizin hamınız bir tərəfdən, yəni şəxsi həyatınız yoxdur. Çünki iş rejiminiz doğru deyil. Necə ki, biz ifaçıların da şəxsi həyatında çox vaxt problem o. Bu həyatda çox çaba göstərir və əziyyətli bir yol keçirir bu ada. Beşlikdə bir insan olur. Eyni dedin biz ifaçılar. Amma qıraqdan hər şey biləyəm, rahat gəlir. Lana o dəfə dedi ki, mən səhər saat altında durub toy bəziyəndə siz haradaydınız? İndi mənim qazancımı sayırsınız. İndi bu da doğru fikirdir. Şəfəqin özü. Burada silsilə salonlar oldu. İndi Türkiyədə çox başarılıdır. Dünya şöhrətli insanlar da işləyir. Hamınızın doğrudan da bu sənəti sevginizdən dolayı gəldiyinizdə böyük bir əməyə əziyyəti var. Neçə yaşından başladın sən sənətə? 16 yaşımdan. Ay, sağ ol. Neçə ildir bu səhnədə deyərdim, hətta bu sferada varsan? 11 il. 11 il. Neçə yaşın var, abala? 27. Ay, sağ ol. Yəni, bir körpəcik, gör neçə ildir bu camiyədə var və gör neçə, belə deyim, yaxşı mənada tanınmışlardan işləyib. Düzdür, nahi keçəsi var. Bir də deyirəm, aaa sən, sən evliliyini mən bilirdim, burada demədim, amma sən saatlərə verdin. Başqa şeydən səni vuraram, nəyə mənim dostum, nə zarafat eləm, hər halda ki, montaj. Amma bəyəndiyimiz, bayaq dedi Zanar Ağa Kişiyev, mən onu make-up artist kimi çox-çox bəyənirəm, yəni doğrudan da. O da qızıl həriflərdən adını yazıb Azərbaycanda, yəni. Nigar İbrahimova da çox bəyənirəm, Elnur Həsənovu bəyənirəm, yəni onlar... Səhərdində də problem olmuşdur, keçmiş olsun, az işləyə qədər. Çox yaxşıdırlar, amma stilist olaraq heç biri mənim üçün stilist deyil. Zətən onlar hamısı make-up artistlərdir. Stilistlər, dediyim kimi, bir stilist ekibdə. Məsəl üçün, mən səhər birdən söz deyim, biz Ukraynada bir çalışmamız oldu, TIA klipinin vaxtında. Məsəl üçün, orada stilist var idi. Modelyeri də özü sifariş verdi. Hər şey yaradır. Sıfırdan yaradır insanı. O TIA klipində məsəl üçün obrazını Ana Rava Kişivə vermişdi artist kimi make-up. Günlərə Xəlilovaya geyimləri vermişdi. Hamısını özündə cənləmişdi və stilist kimi o adamın adı yazılmışdı. Bizdə belə peşənin olması biraz bilməm. Bəlkə də mümkündür. Amma biz özümüzə tam etibar eləmirik özümüzü kimi. Etibar eləyənləri də görür və yaxud çıxırlar da efirəm. Mənə gələn stilistin hamısı mənə soyundurmaq istəyir. Yəni, doğrudan düzgün. Ona görə də elə etibar eləyəm. Görürsən ki, istədiyi bir almışsan. Yəni, mənim bu taramda mənə belə qısalıq yaraşma. Sən yaraşar mini yubka. Bizə yaraşmaq. Məncə yox. Məncə yox. Mən də bizim klasik, yəni klasik tərzdə çıxıb, hə? Ola belə gecə libası, kürək açıq olsun, dekalitəsi olsun, ecazkar olsun, bu başqa. Amma bəzi ölkülərimizə görə, bəzi, yəni biz iri xanımlarıq da, bizə məsələn o uyğun gəlməz. Düzdür, yəni dünyada indi tamamilə başqa bir tərzdə və tendensiyada. Baxın, o kardibi o ölkələri nə edir və necə təqdim eləyir, yəni qatqan. Amma yəni bizim tərzimiz, bizim fikrimiz, özümüzü daha rahat hiss edirik. Yəni hər ən öz yanaşması. Bilsə nəyə görə? Çünki onların danışılanlar umurumda deyil. Mən də məsələn umurumsamasam, geyinsəm hamı tərifləyəcək, amma umurumuzdadır. Biz başqa camiyədə yaşayırıq. Səhnə insanı məncə umursamamalıdır heç nəyə. Səhnə insanı umursamadır, canım. Amma səhnə insanı da insandır. Onun da bir vicdanı var, onun da bir qururu var, onun da bir ütki var, evi var, işi var. Ondan başqa da bu sənət, yəni sən sənətlə dolanan insan kimi bu sənət satılmalıdır. Əgər bu sənət çox tənqid olunursa, o yetərincə satılmır. Belə bir məsələdir. Maşallah, iri gözləri, yandım ay Allah, iri gözləri. Ay maşallah, iri gözləri, yandım ay Allah, iri gözləri. Sən niyə qarışmırsan söhbətə? Qorxursan kim nəsə deyərsən? Dinləyirəm, həqiqətən dinləyirəm. Yəni, mən ayrı bir şey deyil axıqalı, yəni.
siz danışırsınız. Sen de hep ömür boyu dayday kimi giyinirsen. Hem şöyle giyinirim. Niye? Bizim yani bizim kişilerin standart bir giyimi var. Yani klasik giyim. Yani mesela sizin kostüm tiktirene bir geyir adı mesela bir jilet giyebilirsin veya da mesela bir yani mesela ne, bir marak. Bak bu obrazını değişme için ne diyelim? Düzgün fikir bildirmedi Orhan Bey çünkü yani ben standart o kadar show business'te mugallerimiz var ki cinle de çıkırlar, futbol kayna da çıkırlar, tişörtle efre o demeyi diyeyim ki onlar kişi değiller. Ya ben gene ben atamıyorum bunu. Yani o kadar yani. Yani o kadar yani. Yani bizde her geçen çok kişiliği ölçülmür yani. Yani ben de istiyorum mesela bir cinsine. Ben ömür boyu ama Enrique'ye bayılmışım ve Ricky Martin'e bayılmışım. Wow, onlara bayılmamak mümkün değil. En rengi tersi. Azerbaycan'a bayıldığım. Umurumda milyonluk. Zövk olarak Zami Hüseyin'im. Çok beğenirim Zami. Ben de beğenirim. Sarımenli simpat işledi. Esli Müslüman'dı bu. Kakaştı bu şili bu. Sarımenli simpat işledi. Esli Müslüman'dı bu. Kakaştı bu şili bu. Esli Müslüman'dı bu, filminli yollandı bu. Ben filminli olanları beğeniyorum. Serkız'ı gördüm, çok beğeniyorum. Ben mesela diyelim yiyince ki, Enrique Iglesias milyonluk, milyardlık, laheler, eller, öyle büyük konsertler, dünyanın gezdir otururlardan. Çınz, çok sade, çok rahatlar. Kendi mühteşemdiler. İnanın mühteşem. Ona gördüm ben o tarzı beğenirim. Bunu da beğenirim, onu da beğenirim. Ama demirəm ben her gün mesela çok klasik giyinirəm. Ama günlük hayatımda böyle cins, futbol kadar yani böyle giyinirəm. Sahne giyinirəm. Sahne giyinirəm. Mesela ben düşünürəm ki şəxsən ben klasik giyinirəm. Yani çok dəfələrlə özümü efirde izləmişəm. Və qərara gəlmişəm ki klasik giyimdən başqa bir giyimdən efirə çıxmayayım. Mən bəyənirəm özüm şəxsən klasik giyimi. Sadəcə mən rəngə bir rəng qatardım. Bu rəng. Bir az rəng qatardım ki gözə çarpan bir. Şıxalan turalda köynələrini rəngini eləyim. İndi ağqara giyimi arada yaşlılarda ki rozumu yaşlılarda bizə mintol rəngi deyildi kralda. Bir rəngdə mənə danlaya danlaya keçir ki yəni lazım idi ki ağqara giyinirdim ben. Ama yakışıyor. Beğenirsen benim ifaçlarım. Belli. Hı? Çok güzel ses. He, ses. Sesinden daha çok. Game'den daha çok. Bu boş ver. Sesini ben de biliyorum. Ha, belki onun stiliniz adını değişe biz her ifride farklı farklı şeyler eleyelim. Ben de elemedim. Elemedim sen de. Hayat ben de ne diyebilmem dokum çatma. Sen de diyebilirim neyse. Ay, yoksa geçer. Çok sevimli. Çok sevimli. Öyle. Hayat benim deli evden namazımdan gelir. Hayat benim Allah'ın dostu 10 gündür ben deli evden kalmış onu giyinirim. Yani kızlar fikirler 4 tane süper moda evi adlarım gelecek gelen epirlere diyeceğim. 4'ü de içtiler herhalde 20 game, 20 game hazırlıyorlar. Canım kızlar vakti az kaldı 2 gün sonra paltarı bitirir. Çatdırmır bu paltar meselesi bizi mahvediyor. Bir de ki bizim bir problemimiz var da her gün harası hazır. Giyinmeye hiç neyim yoktu. Hiç neyim, yine hiç neyim yoktu. Razası bizi öldürür. Hastalıyım. Güzel ipa gelsin senden güzelim. Memnuniyetle. Buyur. Gelsin. Terfet bizi. Resmen sana aşıkım cismen ruha. Ben sen nisbeten hisler. İzler kısmet hedefim sen belki de sen benim en zayıf en zarif telefim sen talebim sen tekrar edirem tek sevgim sen pal pal parıldayan güneşim sen güneşim sen güneşim sen pal pal parıldayan pal pal parıldayan yana yana yandır arasını yana yana yandır hırsını Yanani üstüme yana yana baktım yana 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 yandır arıstıma yana yana yanma istemedim gidişin ani üstüme yana yana yandır anıslarımı. Çayıl ötüp keçeri bölüp geceni demem bana onu da ötüp geçeni sensiz her şey dönüp geçeri sen benim en zayıf tarafım sen talebimsin tekrar ederim.
sevgimsen, par par parıldayan güneşimsen. Güneşimsen, güneşimsen, par par parıldayan, par par parıldayan. Yana yana yandır hırsdı beni, yana yana yandır hırsdı beni, gidişim ani üstü beni. Yana yana baktım yana yana, yana yana yandır hırsdı beni. Yana yana yanmağı istemedim, gidişin ani üstüme. Yana yana yandırdın hislerimi. Yeah.
isteyen kimi ay güzel, hasenal isteyen kimi ay güzel. Yaman gönlüme düşmüşsen düşmüşsen, gönlüme düşmüşsen, yaman gönlüme düşmüşsen düşmüşsen. Balar bar isteyen kimi ay güzel, balar bar isteyen kimi ay güzel, hıstanar isteyen kimi ay güzel, yaman gönlüme düşmüşsen düşmüşsen. Ay bravo. Bağlar var isteyen kimi ay güzel, bağlar var isteyen kimi ay güzel, hastalar isteyen kimi ay güzel, yaman könlüme düşmüşsen düşmüşsen, könlüme düşmüşsen, yaman düşmüşsen, könlüme bravo, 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 çok bravo. Kaldıra. Sen elə məharətli paçın nərminin mahnılarını belə eləyirdin. Nə maraqlı olar. Belə də belə nə. Əslində mümkündür, niyə ki yox? Əslində mümkündür o musiqi sadəcə o kantanı götürərək nəsə tamamilə fərqli bir tərzdə ifa etmək. Çox xoş gəlir mənə o belə sintezlər. İnşallah belə bir şey düşünər. Sağ. İnşallah. Kızın adı nədir Türkünaz? Rana. Rana'dan sonra Tural apardılar ikinci sıfır. Nəsə aramızda belə maraqlı bir tendensiya yaranmış. Gələn gələn ya mənə aparı gəlsən. Axırda Ayaz mənim aparacaq, qalacaq ortalıqda. Hə? Aparmayacaqlar sizi, getməzsiniz siz, mən bilirəm. Siz Tural deyirsiniz ki, mən qoyub gedəsiniz. Hə, siz getməz. Tural samolyotu zorla indirir təyərədə. Yaz, tüş, Rana, bırak bunu. Siz nəriş burada yaxınlıqdadır ama patalım oxuyub qaytaracaqlar sizi. Doğrudan çox maraqlı efirimiz davam edir. Könlümə yaman düşmüşsən, deyirsən uzun müddət. Amma bu könlündəki bu yaxından eşitmişdim də Alanya'da olanda ki, xeyir işimiz olacaq. İnşallah oldu da Raza. Artıq mən nişanlıyam. Mən nişanlıyam. Bir şey etmədi ya Raza aramızda yani, aləli. Pandemiyada hamı belə yığışan tədbirlər edir. Yox, düzdür, bəzi dostlarım bilir. Dostlar bilir. Amma belə şok, sosyal... Şok, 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 kızlar! Ay kızlar! Gözümüzü yıxdırın. Orhan yerden getdi. Nişanlandık, hoşbaxt olur. Təbrik edirik. Minnətdarım, inanıram ki, sən mənim ən yaxın sənətli, yaxın dostlarımdan birisən və həqiqətən düşünürəm ki, ürəkdən yəni xoşbəxtlik diləyirəm. Sözsüz ki, ürəkdən. Sən Alevi çox sevirəm. Atama salam söyləyirəm, mamaya salam söyləyirəm. Çox sağ ol, minnətdarım. Mənim çox sevdiyim bir oğlan var bunların arasında. Babam. Baba. Baba, baba, öpürəm səni əziz. Gün o gün olsun sənin nişan, toy xəbərin eşidir. Xoşbəxt olurəm. Çox sağ olun. Xoşbəxtliyə layiq oğlansan doğrudan. Çox sadiq olun, dostsan. Adını bilmək olar mı gözəlin? Niyə, niyə? Baş hərfi nə? A. A, olmalıdır. Mm-hmm. Əlif var, ilk adı. Qurban başqa, başqa orxan nə? Seçə bilərdik ya, xoşbəxt olurəm. Toy nə vaxt, Allah bilir. İnşallah yayda düşünürəm. Yay, toy nişanızda belə olmayacaq da. Yəni, hamısı bir yerdə olan, yəni, bir yerdə. Çox özümü o barədə yormaq istəmirəm. Yəni, əslində, təbii ki... Əslində, Avropalı düşüncəsi var ha, biz müzakirə eləmişik bunu. Yəni, bir dəfəlik, yəni çox uzaq, o nişan olsun, nə olsun, bu olsun. Ayrı-ayrı, məncə bir dəfəlik elə, bir dəfə olsun. Deməli, belə. Yay aylarında Orxanın toyunun tarixi bizdə. Mənim, neçə illərdə hərbidəsin? Bu bəli, 44 günlük mübarizə zamanında bütün kanallara təşəkkür bildirir. Zaten bizim də bir kanal olaraq, bizim də bir vətəndaş olaraq, sənət adamlarının borcluyuz ki, bu vətənpərvərlik mövzusunda olan klipləri, patriotik mövzuları daha-daha çox işıqlandıraq. Atəş, bizim mahnılarımız eyni adlıdır, amma məğzləri başqadır. Fərqlidir, məndə çox fərqlidir. Pop idi, sizdə amma hərbiyə vətənpərvərliyə aid olan bir mahnıdır. Cini salamlayıram, yaşlarımı salamlayıram, yaşa. Səni çox sevirəm, elə Ayrıc mahnımı da baxdı. Yaşara nəmiş, dəmi, Svidiniyasının səs məsələlərini. Çox uğurlu bir layihə idi. Düzdür, mən heç dörükün başqa şeylər eləyərdim orada. Müəyyən məqamlar vardı. Amma sizdə məqamlar oydu ki, tez olmalıydı, sürətli çəkilişlər gedirdi. Tamamilə düzdür. Rövşən Cəhangirova elə bir tapşırıq verilmiş ki, çox qısa bir zamanda bu hiss o cür bir yanı, klipi, o ki, yəni ərsəyə getirmək
də əslində çox böyük bir zəhmət vardı onun arasında. Sürətli işləmək və keyfiyyətli iş vermək və zaman çərçivəsi rejissor üçün ən böyük problemdir. Bəli, bəli. İstənilən gözə oxşayan görüntüləri verməyə biraz zaman lazımdır. Həmin montaj olsun, qurulması olsun, çəkilməsi olsun. Ümumilikdə 4 gün ərzində oldu. Necə yarandı, necə oldu? Əslində mahnı Alxanlı bəstəkarımız tərəfindən yazılıb artıq 2 ildən çox idi, mövcud idi. O məqama qədər mahnı mövcud idi, ifaçı axtarılırdı mahnı üçün və düşünürdülər ki, bir bəy ifaçısı olsun. Bir neçə nəfərə təklif olunub mahnı ifa etmək. Nəsə tam onlar istədiyi enerjini, o ismarıcı ala bilməyiblər həmin ifaçılardan. Mənə təklif olundu mahnı. Bəzi sözlərinə görə yenə də qeyri-müəmmalı belə mən bir müddət onu ifa elədim, biraz fərqli aranjmanda. Onu da Yaşar baxış etmişdi. İfa edirdim artıq mahnını. Amma kliplər çəkmirdik. Yenə də düşünürdük ki, daha yaxşı necə eləyə bilərik. Bir dənə elə bir təklif, elə bir fikir yarandı ki, Ceyhun Zeynalovicini cəlb eləyək, yəni həmin layihəyə dəvət eləyək. O da məmnuniyyətlə qəbul etdi, sağ olsun. İsmail Əsədovun da böyük zəhməti var mahnı üzərində. Biz mahnı yenidən yazdıq, sözlərini yenidən studiyasına getdik, yenidən müraciət edik. Aranjman Yaşar Baxış tərəfindən bir daha işlənildi, daha mükəmməl, daha güclü, təsirli olsun deyə və nəticədə... Bir də bu havaya uyğun olsun, çünki o sənin hər halda ki, əvvəlki aranjmanın yəni, çağırış idi, amma bu artıq mövcud olan çağırışdan irəli gəlir deyə. Bəli, bu artıq bir mesaj idi və İsmail Dadaşov rəhmətlik dünyasını deyişdi, o sözlər ona aiddir. O neçə yüzlərlə mahların yəni, söz müəllifi olub İsmail müəllim, Allah rəhmət eləsin ona ötən il. Amma dünyasını deyişdi, amma bu artıq mahnı səslənirdi, artıq gürullanırdı, həyat yoldaşıdır mənlə indiyənə kimi təmasda, deyirdi ki, çox fərəhlənir, çox xoşbəxtdir ki, bu mahnı səslənir. Və yəni doğrudan da biz sadəcə zamanında, yayda biz artıq bu hadisələr başlandı, bu atışmalar oldu. Biz həmin dövrdə getdik çəkilişlərə. Və biz, mən sərhəddə məsələn 300 metrədən biz qarşı tərəfə erməniləri görürdük. Yəni biz baxırdıq, binokl onlar işləyirdilər, hələ artıq atışmalar filan olduğu dövrdə orada üzüm bağlardı, onlar işləyir, mən görürdüm. Və biz elə bir məkanlarda çəkiliş edirik ki, orada ata bilərdilər. Deməli, o klipdə olan mövcud, belə deyim də, ərazində hamısı mövcud olur. Bəli, bəli, heç bir... Bu, yəni, qapalı məkanlar yəni, deyil, hamısı... Mərdəkən şualar deyil də, yəni... Xeyr, səngərdə çəkiliyib, hamısı, bəli, Qazaxdır, Axstafadır, yəni o zonalarda, Yevlaqda bəzi çəkilişlər olub. Yəni, biz, bəli, yalnız səngərlərdə olub və real çəkilişlərdir. Mənə yadımdadır, bəzi jurnalist dostlarım zəng vurdu, klip dərhal çıxandan sonra. Hansı pavilyondur, Nərmin, hansı pavilyondur? Nə pavilyon, orada pavilyon var, və görmürsünüz ki, bu hamısı doğru yerlərdir. Düşündülər, hələ bildilər ki, bu sadəcə qurmadır. Heç, hə, pavilyonu düşündülər, poligonu yox, hələ bildilər ki, bu qurmadır sadəcə. Və orada elə məkanlar vardı, mən orada elə bir ki, binokluna baxıram o çəkilişlərdə. Orada 2 dəqiqədən çox durmaq olmazdı. Çünki ata bilərdilər. 2 dəqiqəli çəkiliş Nərmin gir içəri. Sonra yenə 2 dəqiqəlik gir içəri. Yəni o kadrı alana kimi. Yəni yetərincə belə bir tərəfdən təhlükəlidir deyərik. Yəni sadə bir çəkiliş olmadı. Özə isti idi, yayaları idi, isti idi. Elə bir isti var idi. Xüsusilə o bir görüntü var. Biz Ceyhunla ifa edirik. Orkestr arxamızda. O yəni də o mənzərə. Mən formadaydım. Mən özüm də Dövlət Sərhəd Xidmətinin həm vokalistiyəm, həm baş leytenantam. Mən o formanı daşırdım və o çox ağırdı, həm də o make-up-la filan ümumiyyətcə çətindir. Ayaqqabıda elə bir his vardı, elə bir ki, o agnimot deyirlər, ruslar, o necə bizim dildə nədər gedir, o elə bir ki, alov püskürür. Elə bir his vardı, ayağımdan elə bir ki, ondan keçirdilər. Elə bir histi bu, yəni ayaqlarım yanır. Niyə görə ayaqlarım yanırdı, anlamadım, amma dəhşətli idi çəkiliş. Çünki gün orta, yay, bu forma, saatlarla açıq havada yayda saat 1-dir, saat 2-dir çəkiliş. Yəni Yaşar Baxışın bir an halı da yaxşı olmadı açığı, dayandırdıq çəkilişi ona görə, çünki pisləşdi halı. Çünki yaş var filan, yəni məqamlar vardı, asan çəkilişlər asan deyil. Amma süpən ola nəticə və ən əsası, yəni müharibənin nəticəsi, yəni qalibiyyətimiz ki, bizim də balaca bir töhfə, balaca bir necə deyim, iştirakımız da bir motivasiya. Motivasiya vermiş olduqsa Sübhanla biz şanslıydıq ki, bu mahnı əslində sən o belə pis çıxmasın yaxşı mənədə. O mahnı ilə daha çox yaddaşlarda qalmaq. Bəli, tanındın və yaddaşlarda qalmaq. Hər bir vətənpərvər mövzusunda olan layihələrdə sən daha çox yadda qalırsan. Tamamilə düzdür və ümumiyyətcə belə forma geyinən və belə ismarıcılarla müraciət eləyən qadın ifaçıları Azərbaycanda, yəni azdır. Başqa cürdür. Azdır, yox, yoxdur. Nəyə görə? Çünki bizdə vətənpərvər mahnılar çoxdur. Amma onlar biraz başqa ritmikada, biraz xalq boğazlarıyla,
bu da şey, rock. Canım bu şeylerde məqamlar da var da. Mən 8 il gəncə zabitlərimin salisti olmuşam, eyni rütbədə idi. Mən rütbəm böyüməli idi. Təhsilimə görə ayrıldım hərbidən. Çox da peşmanam ayrıldım mən. Çünki yaş da ötür sözün dedi. Artıq orada da yaş məhdudiyyətimiz var. Amma məsəl üçün mən işləyən zamanda hərbi formada konsertləri ifa edirdim, amma hərbini ayrılandan sonra ixtiyarım yoxdur. Bu da əslində bir smarıc deyirəm bizim ifaçılara. Əgər xidməti, vacibiyyətiniz yoxdursa da o formada klip, mahnı eləmək olmaz. O, yəni bəzi qanunlar var ki, ona görə ora müraciət etmək olmaz. Amma hər biri çalışırsa, sizin ixtiyarınız var o formanı daşımağa. Heç kim də sözümdən inciməsin. Mən hər biri işləyə-işləyə, elə o 44 günün mübarizədə qələbə haqqında ilk klipdə məndə oldu. Mən o rəngdən istifadə elədim, amma geyinə də bilərdim, formamda vardı, amma geyinmədim. Çünki hər şey öz saygısını, hörmətini yerində saxlamaq lazımdır. Nərmin çalışır deyə geyinməyə ixtiyarı var. İxtiyarı var. Özür ki, mən həmişə bunu nəzərə alıram. Məsəl üçün, olur ki, konsertlarda, yaxud da kliplarda izləyirəm də ifaçılar. Formada eyni vaxtda yüksək kabluqla, olmaz. Yəni poligon formasıdır filan. Olmaz da, olmaz. Ümumiyyət biz mənim yəni bunu özüm başa çıxdığında məndən sürətlə dedim ki, bəzi şeyləri başa çıxdım. Bəli, bəli. Əgər hərbidə çalışmışsa, o hərbi hansısa qurumun solisti deyilsinizsə də, o formada ixtiyara çıxmağa, efirə və yaxud da klipə, hətta aktrisa kimi belə ixtiyarınız yoxdur. Çünki hərbi filmlərin hamısında öncədən kontraktlar imzalanır, oradan icazə alınır, rəsmi icazədən sonra o forma geyinilə bilər. Mən inanmıram, bizim hansı müğənni klipində rəsmi icazə ilə, Müdafiə Naziri ilə klipə start versin. Ona görə də biraz bəzi şeylər siyasi yanaşır və düzgün yanaşır. Evet. Allah məni sürüyəcəklər. amma düz danışıram da, nəmiş, səhv mi danışıram? Yox, sərt də olsa, necə də olsa, yəni doğru sözdür, da, o doğru sözdür. Uyğularım dilə gəldi yenəyəb, ey insanlar qulaq asın mənəyəb. Uyğularım dilə gəldi yenəyəb, ey insanlar qulaq asın mənəyəb. Bir könüldə bir can olar, daha da mehriban olar. Mehriban kaygı keş bir insan olar. Mehriban olar, mehriban olar, mehriban olar, belə mehriban olar. Zaten biz mehribanız. Güzel bir ifa var bu. Belə çılgın mənim danışmaqlarımı biraz ritmik qat görüm. Məmuniyyətlə. Mən bilirsiniz, sevirəm. Gözlərimə bir baxmaqla yandı qəlbim qaldı yadımda. Qaldı yadımda. Anladım ki illər sonra bir neymət var sevgi adında. Sevgi adında. Bircə başa düşsən məni, deyirəm sənin düşmənin. Nə olar ki sevsən məni, bir ömürlü qalım yanımda. Xəbərin olsun, belə dərd olmaz, dərd olmaz. Aciz könlüm sənsiz bacarmaz. Belə dərd olmaz, dərd olmaz. Aciz könlüm sənsiz bacarmaz. Boşluğa ümidimin son məqamında. Son məqamında. Sanki dünya gəlir üstümə, səni tapdım tam zamanında. Tam zamanında. İnsaf eylə üzməm məni, deyirəm sənin düşmənin. Nə olar ki sevsən məni, bir ömürlü qalım yanımda. Xəbərin olsun, belə dərd olsun.
Ay bravo. Hə, deməli elə deyirsən. Bunu da dilinə görə deyəcək. Rey məndən beş bədər. Bir gün qoymur cibinə. Deyir, dalına da düşür. Hə, indi oxu görmən indi müəllimə kimi. Bu da müəllim kimi. O da dünya şöhrətli bizim ürəyimiz kimi. Hə, niyə də yox. Bir iki ilə bilirəm də. Planlardan xəbərdarım. Hə, indi bəlkə obrazat da xahiş elədim. Fərid sizə elədi. Görəm bir sözü hələm qoyuruq mu oxuma? Sən yandırsan bir fəyirə gedirəm. Görəm hələm qoyuram mu oxuma? Görəm bəyənirəm mi? Bəyənmirəm. Sərin oxuyuruq, bəyənir, indi bəyənmirsiniz. Yox, sanki bəyənirəm. Bir yerdə görüm bəyənirəm, bəyənirəm. Görüm uyğun gəlir səsiniz, yoxsa yox. İnşallah gələm. Hə, görüm Tral Gəncəliyinə Nərmin xanım bir ifa eləsin görüm. Nərmin nə oxuyacaqsa da oxuyacaqsa. Sən də yoxuyuram ha. Turalın maşallah repertuarı çox genişdir. Mən nə oxusam da o tapacaq nə olsun. Son zamanlar yaptım karma bakma nə olursun. Benim aklım başımda değil. Sana söylediklerimi kafana takma nə olursun. Onlar hesaba yatan şeylerdi. Yaptıklarıma bakma ne olursun. Benim aklım başımda değil. Sana söylediklerimi kafana takma ne olursun. Onlar hesaba yatan şeylerdi. Seni seviyorum dedim yalandı. İstemiyorum artık yaşamak. Ellerimde çiçekler kapında. Kapında sırılsıklam bir güzel görürsem şaşırmam. Beni böyle çaresiz, beni böyle dermeden, beni böyle ortalarda bırakma. Beni böyle çaresiz, beni böyle dermeden, beni böyle ortalarda bırakma. Beni böyle çaresiz, beni böyle beni böyle ortalarda bırakma. İcazə verdim oxuyun. Süper, süper. Bir daha alqış almış. Çox sağ olsun Tural. Mənə yəni məni dəstəklədi də bu mahnıda. O qadın haykırtısı olur bu mahnıda. Sən yaman haykırdın bacı. Bağırın bəri ya. Mahnı seçin, oxun klipi də özüm çəkim. Yaman zəhər klip çəkəcək. Gəşə bir canlı ifa səndən gəlsin. Ürək nə istəyir? Yaxşı oxuma, get otur oradan. Mən də çox şey istəyirəm, ürəyim. Gecə saat 1-dir. Bir tas xəngəl olsaydı yərdim. Valla, nəri iştad qız eləməzdi. Orxan da aradı yeməyə nazir yəni. Pərt də yərdi, hə xəngəl olsaydı yərdi. Diyet edəsin. Yesən belə olaram. Nə olsun, biz də pis deyirik. Ondan çox yəni deyiləm. Deyiləm, sən yemək yemişsən. Sən adam restorana gedəndə utanır. Gəl, adam yiyər, belə gəşək, əldənə. Buradan çıxaq elə sənə restorandan artıq bağlı olacaq, gedə evdə xəngəl sözüm yiyək. Sevgilim, sen benim gözəlimsən, hər gün gözəlimsən.
güzelle şiirsen. Sen benim şirinimsen, sen her gün değişirsen. Sen benim güzelimsen, her gün güzelle şiirsen. Sen benim şirinimsen, sen her gün değişirsen. Sen benim, ben senin, uzat bana elleri. Bir ola, bir ömür boyu. Bir ola, ömür boyu. Yağış getirir, yağdırır her yere. Yağış yağır, gör yağır, karışır senlere. İsterim ki sevgimiz yağış gibi sel gibi karışsın, tamamlansın yerle göy gibi. Onda ellerim ellerini atabilmez. Gözlerim gözlerimden kaçabilmez. Bu kalbim özgesini sevebilmez. Sevebilmez sevgili. Sen benim güzelimsen, her gün güzelleşirsen. Sen benim şirinimsen, sen her gün değişirsen. Sen benim güzelimsen, her gün güzelleşirsen. Sen benim şirinimsen, sen her gün değişirsen. Sen benim, ben senin, uzat bana elleri. Bir ola, bir ömür boyu. Orxan nifasından qayıtdıq reklamlardan. İndi bəli. Orada da arada reklamada müzakirə elədik ki, xəngəl necə yeyəcək, sarımsaq qatıqda tozunu. Qurudla, qurudla mütləq. Haralısın qız? Əslində hər tərəfli, amma mən... Hər tərəfli. Hə, hocam, hər tərəfli. Qədəbəli nənəm qurudla eləyərdim. Haa, kimdən azalca tərəfindən, qoğum ikimizdə. Körfü var. Mən Qədəbənin altında oluruq, Şəmkir. Nə gözəl. Hə, ona görə belə idi. Uşaqlığım orada keçirdi, hər yay, hər yay. Çayda çimətdir. Harunlara görə qıpqırmızı, kartof yeməkdəndir. Qədəbəlilərə salam. Fərid əsli Naxçıvandandı. Orada da bir qazan mənə bu yaxından qavırma göndəriblər, yiyib tərə bilmirik. Hər də dilini iki kəsi razıq, amma mən sizinlə arıqlamışam. Mən sizi şor göndərəcəm sənə. Sən haramsan? Şamaqlı. Şamaqlı. Şamaqda şorda. Bu hündüşka var, yaxşı. Ha, hündüşka. Siz onu da eləyəm. Siz onu, bu şitim istəyirəm. Qar bir dəqiqə yağılmıram. Bu gecə yemək istəyirəm, qarşıydı. Hamısı tural işlərdi, bax, oradan bəri. Mağınlardan zaten okuyun. Harada? Ha, gedirik buradan oraya. Yox, buradan oraya gedə bilmirik. Sabah gedirik. Sabah gün orta gedirik. Mənim əzizlərim, artıq finala doğru gəlirik. Cəmi cümlətəni bir 5-7 dəqiqəmiz qalıb ki, efir qutarsın. Fərid, ümumiyyətlə, son olaraq hər hansı bir balaca sual. Ümumiyyətlə, bir make-up artist kimi. Sən zaten onu da bacarsan onu, amma indi üstünlüyü vermişsən saçlara. Nə göstərə bilərsən ki, məsəl üçün, bir çoxları səndən örnək götürsün. Məsəl üçün, bir dəfə yadımda desəm, xərçəngə tutulmuş xanımlar üçün, saçların, pariklər üçün. Yəni, bunları danışmadıq əslində, biraz dedik, güldük. Amma mən bu sualı verəndə düşündüyüz ki, bu nə sualdır görəsən verir. Amma Fərid gənc olmasına baxmayaraq, xərçəngə tutulmuş xanımlar üçün sağlam xanımların kəstiyi və atdığı saçlardan pariklər düzəltməklə bir layihə proje eləmişdi. Varmı qüvvədə o proje? Bəli, bəli, hər zaman var o. Yəni,
Ne kadar ki bu sahede çalışıram, o her zaman da olacak. Her şeyin, her senin eziyet çeken hanımların sonra malice alırlar, saçları çıkıyor ve onları ben temennasız kaynak edirəm. Bir de ki, Fərdin sayfasını izleyin, bir neçə günün maraqlı bir şey paylaşacak. Biləcəksiniz bu uşaq nelerə qadirdir. Teşekkür ederim bugün geldiğin için. Ben teşekkür ederim. Maraqlı adamsan. Kız arada kalmaqal eləmək istedim, sözünün eşiği yazıqdılar. İşim yoktu sizden. İşim yoktu sizden. Yani sürekli de çağırdı gelmeyince sıkılacağım orada. Ortada yine boş verdim. Yani sende ne yeni olacak, ne mahnılar var, ne klip var. Bunlarda çok işler var aslında qabağda gedən. Fazla da işleyirəm. Sadece ben biraz mahnılara karşı çok seçeceğim. Həddindən artık seçeceğim. Bəzən mən bir aranjuman iki ilə yanı çəkə bilər. Elə şeyler de olur. Ama eyni vaxtda 5-10 mahnı işleyirəm ki ara sıra çıxırlar. Ayda bir mahnı bırakırdım. Xəstələnmək gibi. Ben ölərəm ki aranjuman gözəsəm. Bəzən yox. Ama mənim mahnılarım yatır. 5-6 il yatanları var. Alıram, onu oxumaq zamanı gelmemiş oxumuram. Hə, məndə də eynidir. Elə mahnılar var ki 4 il öncə Vüqar Cəmalzadə ilə bir mahnı eləmişik. Sadəcə elə bir tematik, elə bir mövzudur. Bəli, Vüqar mənim böyük salam buradan. O artıq deyəsən 4 ilə yaxındır ki öz məqamını görürsünüz. Eyni. Ateş mahnısı da 2 ildən artıq yəni hazırlanma gedirdi. Mənə zaman ver son təqdim elədiyim dramatik janrda mahnı 2 ilə yaxın aranjmanı olunurdu. 3 nəfərə müraciət eləmişdim. Əslində aranjmançıların da problemi var da. Onlar həmişə istədiyini vermirlər. Tam fərqli tərzdə, yəni körürlər mahnını. Elə şeylər də olur. Ona görə də mən neçə nəfəri dəyişdim, nəticədə istədiyimi əldə etdim. Yalnız mən perfeksionistəm, yəni. Bu hiss olunur zaten, hər şeydə mükəmməl iki insanlar hiss olunur. Nazik mətləb layihəsindən danışmadıq. Zaten bəli. İstəyirəm ki, bir neçə həftə sonra sizi ekipdən bir yerə çağırım. Çox gözəl olardı. Çünki onlarsız burada o layihə haqqında danışmaq biraz haqsız da olardı. Razıyam. Amma siz bərabərliyinizə çox maraqlı bir proqram eləyə bilərik və onu məmnuniyyətlə şou tərəfindən də suna bilərik. Bəli, bu gün gəldiyin üçün təşəkkür edirəm. Rahat oldun mu? Çox. Elbette. Dizini de ama ben bilirim ki sen hakkını veririm. Bizim programda senin davetinde Nigaran idiğimi görürsen kalmaqal falan deyici dizini de. Ümumiyyətcə, mən qalmaqaldan qaçan insanım. Yəni, mən qalmaqal insanı deyiləm. Düşündüm, görəsən necə olacaq, məqsədlə. Amma sonra sadəcə düşün, belə götür-qoy elədim və hesab etdim ki, gəlməliyəm. Çünki, yəni, niyə ki gəlməyim axı? Yəni, bəs axı var, yaşım məndən 5-6 yaş balaca. Neçə yaşım var, deyirsən yaşın efirdə? Bəli, 37 tamam olub. Hə, yox, az balaca, şun fərqimiz azdır. Məndə 42-dir. Başa. İnşallah 43 olacaq bir neçə. İnşallah. Elə 5-6 düz dedin. Hə, 5-6 düz mü demişim? Hə, düz. Yəni deməyim odur ki, hər şey bir həyatda göründüyü kimi deyil. Əlbəttə. İçi tamam başqadır, içi daha yupqadır, içi daha tatlıdır, şirindir, gözəldir. Bəli. Xoş gəlmişdin, çox sağ ol. Yenə də gözləyirəm. Çox sağ ol. Aynı şanlı olan bir dənə də hocam öyle geçti elimizdən qızlar. Amma xoşbəxt ol. Çox sağ ol. İnşallah hamımız toyuva gələk. Allahın izniyle. Allahın köməkliyindən zaten. Hə, bundan xəbərimiz olmadı ama inşallah toydan xəbərimiz olar. Mütləq. İndişkayla şorda gözləyirəm. Mütləq, onu göndərəcəm. Mən isə bugün sizinlə ayrılıram. Ama düşünürəm ki, hiç 24 saat geçmeyecek ki biz sizinle görüşeceğiz. Severim sizi. Yaşa, yaşa, yaşa benim halkım. Yaşa, yaşa, yaşa Azerbaycan. Canımızla bağlıyız. Bu torpağa bu eylem sıralanıp takşir. Gelin vere yaşa, yaşa, yaşa Azerbaycan.
saçıma makyajıma göre her zaman olduğu gibi Celal'e zabitiye teşekkür bildiriyorum.